Azərbaycanda diplomatiya həftəsindən start verilib. Xarici İşlər Nazirliyi və AD Universitetinin birgə təşkilatçılığı ilə könüllülər 2 həftə ərzində müxtəlif platformalarda iştirak edəcəklər. 44 günlük vətən müharibəsi və müharibədən sonra Azərbaycanın xarici siyasəti mövzusuna start götürən diplomatiya həftəsinin ilk günündə gənclərin təşəbbüslərdə aktiv fəaliyyəti yüksək qiymətləndirilib. Azərbaycanın müharibə edək və sonra smart diplomati üsulundan soft power elementlərindən istifadə etməklə həm regionda, həm də dünyada qərəzsiz siyasət yürütdüyü gələcəyin potensial siyasətçilərinin diqqətinə çatdırılıb. Tədbirdə vətən müharibəsinin əsas məqamlarını əks etdirən video təqdimat nümayiş olunub. Prezident İlham Əliyev Azərbaycan Respublikasının prezidenti seçildikdən sonra seçildiyi dövrdə həmin gənclərin bəlkə də 7-8, bəlkə də daha az yaşları var idi. Amma hərbi əməliyyatların gedişatında həmin gənclər ön sıradaydılar. Və bu Azərbaycan gənclərinin vətənpərvərliyi və əzmi idi. Hər bir hərbi əməliyyatların gedişatında müasir texnologiyaların, hərbi taktikaların tətbiq olunması, manevr imkanlarının olması çox vacib və müsbət haldır. Amma burada bundan da vacib bir amil əskərlərin döyüş əzmidir. Və Azərbaycan xalqı da, Azərbaycan Silahlı Qüvvələrində xidmətdən əsgərlərimiz də bu döyüş əzmini nümayiş etdirdilər. Artıq Qarabağ gərək qanla, münaqişə ilə assosiasiya olunmayan, məşqçi çəkilənməklə, inkişafla əlaqədar olan və bütün Azərbaycan xalqının kollektiv iradəsini və əzmini nümayiş etdirən yeni bir inkişaf məqamı məntəqəsi olmalıdır.